Salam əziz şagirdlər, xoş gördük hər birinizi. Bugün 7-ci sinif kimya dərsindən ikinci hissə səhifə 10-da olan tapşırıqların izahını verəcəm. Elə isə gəlin tapşırıqların izahına keçid edək. Deməli, öyrəndiklərinizi tətbiq edinlə başlayaq. Bir dəqiqə mən bunu düzəldim, gəlirəm. Davam edirik. Deməli, öyrəndiklərinizi tətbiq edinlə başlayırıq. X və Y maddələri, Y bərk maddələrinin suda həll olmasının temperaturdan asılı qrafiki verilmişdir. Deməli, bu hissə maddənin suda həll olmasını göstərir, bu hissə isə temperaturu göstərir. A variantına baxaq. X maddəsinin su ilə qarışığını hansı üsulla ayırmaq məqsədə uyğundur? Fikrinizi əsaslandırın. Deməli, X maddəsinə baxırıq. Deməli, temperatur artdıqca suda həll olması artıb. Bunu kristallaşdırma üsulu ilə yazaq qarşısına. Burada görünməyəcək. Gəlin yaxşısı elə mən üstünə yazım. Kristallaşdırma. Çünki burada temperatur artdıqca həll olmada kəskin şəkildə artıb da. Yəni, hardasa baxın, bu oxu keçəcək, yəni çox az qalıb. Belə bir şey də çəkim hətta buradan mən. Daha tam düz oldu qəssə. Yəni, görürsünüz də X maddəsi bu qədərdir. Oxu keçməsinə çox az qalıb. Yəni, bundan belə bir nəticə çıxarırıq ki, deməli, kəskin şəkildə, temperatur artdıqca kəskin şəkildə həll olmada artır. Yəni, məhlulu soyutduqda maddə çöküntü şəklində asanlıqla ayrıla bilər. Ona görə kristallaşdırma üsulundan istifadə edə bilərik. Deməli, indi keçək B variantına. Y maddəsinin su ilə qarışığını hansı üsulla ayırmaq məqsədə uyğundur? Fikrinizi əsaslandırın. Y maddəsinə baxırıq. Deməli, temperatur artdıqca həll olmaya təsir azdır. Yəni, baxın, temperatur buradadır. Temperatur əgər nə qədər belə gedirsə, deməli, o qədər artır. Amma qalxmır. Yəni, burada bu qədər idisə, burada da olub bu qədər. Aralarındakı fərq o qədər azdır ki, kəskin şəkildə artma hiss olunmur burada. Ona görə bunu buxarlandırma ilə həll etmək olar, ayırmaq olar. Səbəbi də budur ki, temperaturun həll olmaya təsiri azdır. Yəni, az öncə göstərdiyim kimi və burada da maddəni soyutmaqla, baxın, məhlulu soyutmaqla, yəni su ilə qarışıq, yəni su ilə hansısa bir maddənin, Y maddəsinin qarışığı bizə məhlulu verir. Məhlulu soyutmaqla maddəni ayırmaq çətin olur. Ona görə də suyu buxarlandırmaq daha məqsədə uyğundur. İndi isə gəlin keçək, öyrəndiklərinizi yoxlayın. Deməli, birinci suala baxaq. Buxarlandırma üsulunun kristallaşdırma üsulundan fərqi nədir? Mən bunu bura yazmaq istəyirəm. Ancaq ki, sözlə deyəcəm sizin yazmalı olduğunuz hissəni. Siz onu asan şəkildə yaza bilərsiniz. Şərhlərdə baxıram, bəzən yazmısınız ki, dediyiniz zaman biz yaza bilmirik ora. Yazmağınız daha yaxşıdır, amma yazmağımız həm vaxtımızı alır, həm də ki, yəni səliqəsiz yazılır, onsuz da yazıdan da anlamaq biraz çətin olur. Həm də ki, yəni ehtiyac yoxdur deyə düşünürəm. Diqqətlə qulaq asın, mən sizə deyəcəm hansı hissəni yazmalısınız. Əvvəlcə izah edim. Deməli, fərq bundadır ki, buxarlandırmada suyun hamısı qaynadılaraq kənarlaşdırır. Yəni, maddə toz halında qalır. Məsələn, buxarlandırmada deyək ki, qum ilə suyun qarışığı deyək. Burada suyun hamısı qaynadılar. Yəni, su orada bir damcı su belə qalmır. Su tamamilə məhv edilir, yəni buxarlandırılır, qaynadılaraq buxar halına çevrilir, su ayrılır, məhluldan ayrılır. Maddə toz halında qalır. Yəni, belə anladıq ki,
qum, təkcə qum qalır, su tamamilə buxarlanaraq yoxa çıxır. Yəni bu prosedur buxarlaşdırmadır. Buna eynilə nə bilim oduncaq yonğarını və sairə artıra bilərsiniz. Yəni dərsliyimizdə də əminəm ki, buna aid misallar verilib. Baxaq dərsliyimizə buxarlandırma hissəsinə. Hələ burada kristallaşdırma üsuludur. Hə, baxın buxarlandırma hissəsində. Duzu verib, sonra nəyi verib? Və sairə yəni. Mən sizə dedim qumdur, yonqardır, yəni hansı ki bu oduncaq yonqarı deyirlər ya bunlar. Bunları aid etmək olar. İndi yazırsınız ki, buxarlandırmada suyun hamısı qaynadılaraq kənarlaşdırılır. Yəni maddə toz halında qalır. Bir daha təkrar edirəm. Yazdığınız hissə baxın budur. Buxarlandırmada suyun hamısı qaynadılaraq kənarlaşdırılır. Maddə toz halında qalır. Yəni maddə toz halında qalır. Bu qədər. İndi keçirik kristallaşdırmaya. Kristallaşdırmada da demək olar ki, məhlul qismən buxarlandırılır və ya soyudulur ki, maddə təmiz kristallar şəklində ayrılsın. Yəni burada belə bir şey var da. Məsələn, deyək ki, buna sizə hansını aid edə bilərəm? Bircə dəqiqə xatırlayım. Məsələn, ola bilər ki, burada bu dəniz suyunda dəniz duzunu dəniz duzu deyirəm, xörək duzunu əldə edirlər dəniz suyundan. Bəlkə də heç bu məlumatı bilmirdiniz. Deməli, dəniz suyunu azca qaynadırlar. Qaynatdıqdan sonra, yəni normal qaynamadan az çəkir də. Normal qaynama 10 dəqiqədirsə, bu olur 1 dəqiqə, 2 dəqiqə. Qaynadılandan sonra isə soyudulur və soyudulan zaman suda həll olan bərk maddə, məsələn, dəniz suyunda orada duz, xörək duzu həll olub. Xörək duzu da bərk maddədir. Həmin o xörək duzu dəniz suyu qaynadılır, daha sonra xörək soyudulur, ondan sonra da xörək duzu kristal şəklində oradan ayrılır. Yəni bütöv şəkildə. Amma az öncə qum buxarlandırmada isə qum artıq oradan toz halındaydı. Amma burada kristal, yəni bütöv halda süzməyə ehtiyac olmur demək olar ki, burada. Yəni məqsədi isə bunun odur ki, kristallaşdırmada kristal şəklində əldə olunur maddələr. Yəni toz halında əldə olunmur. Onları süzməyə heç ehtiyac da olmur. Düzdür, süzürlər, amma yəni belə süzməyə ehtiyac da yoxdur. Gözlə görüləcək fərqdədirlər. Deməli, indi bu hissədə yazırsınız ki, kristallaşdırmada isə məhlul qismən buxarlandırılır və soyudulur ki, vergül qoyursunuz. Daha sonra deyirsiniz ki, deməli, maddə təmiz kristallar şəklində ayrılsın. Bir daha deyirəm, kristallaşdırmada isə məhlul qismən buxarlandırılır və ya soyudulur ki, maddə təmiz kristallar şəklində ayrılsın. Ümid edirəm anladınız. Keçək ikinci suala. Deməli, nə üçün şəkərin su ilə qarışığından şəkəri buxarlandırma üsulu ilə deyil, kristallaşdırma üsulu ilə ayırırlar? Aha, deməli burada bizim diqqət etməli olduğumuz bir dəqiqə qarışdı. Hə, diqqət etməli olduğumuz məqam var. Çünki burada şəkər məhlulunu axıra qədər buxarlandırdıqda, yəni yüksək temperaturda buxarlandırdıqda şəkər parçalanır, yanır və ya kömürləşir. Ona görə də kristallaşdırma şəkərin keyfiyyətini qoruyur. Yəni burada kristallaşdırmaya daha üstünlük verirlər ki, buxarlandırma zamanı suyun tərkibində olan o şəkər suda yanır. Hətta siz bunu özünüzdə denəyə bilərsiniz, amma mütləq valideynlərin nəzarəti olmaqla denəyə bilərsiniz. Şəkəri suda həll edirsiniz, daha sonra onu bir qabda
qoyursunuz ocağın üstünə. Daha sonra orada görürsünüz ki, artıq su buxarlanır və kömür şəklində, yanmış şəkildə bir şəkər ortaya çıxır. Burada da bizim məqsədimiz axı kömürləşmiş şəkəri əldə etmək deyil, saf şəkər əldə etmək istəyiriksə, kristallaşdırma üsuluna istifadə edəcəyik. Azca qaynadırıq. Daha sonra onu soyuduruq. Soyutduğumuz zaman artıq şəkər kristal formasında hazır olacaqdır. Əldə edəcəyik. Bugünlük dərsimiz bu qədər. Mən sizə bunu demədim. Bunu da yazmıram. Bunu da sizə deyim. Bircə dəqiqə. Deməli, yazırsınız ki, çünki şəkər məhlulunu axıra qədər buxarlandırdıqda şəkər parçalanır, yanır və kömürləşir. Kristallaşdırmada isə şəkərin keyfiyyətini qoruyur. Bir daha təkrar edirəm. Çünki şəkər yenə də demə belə. Çünki şəkər məhlulunu axıra qədər buxarlandırdıqda şəkər parçalanır, yanır və kömürləşir. Kristallaşdırma isə şəkərin keyfiyyətini qoruyur. Bu qədər uşaqlar. Əgər anlaşılmayan bir hissə olsa, şərhlərdə mütləq qeyd edin. Ona aid ya ayrı video çəkəcəm, ya da şərhlərdə elə sizlərə izahını verəcəyəm. Sağ olun, salamat qalın. Nəzərinizə çatdırım ki, bu videolarda böyük əmək sərf olunur. Ona görə də xahiş edirəm ki, videonu bəyəndinizsə, sizə yararı olsa, azca belə yararı oldusa, like atmağı videoya unutmayın, kanala abunə olmağı unutmayın ki, tez bir zamanda 1000 abunə olaq və canlı yayımlarla dərslərimizə təkan verək. Sağ olun, salamat qalın.